Günaydın dostlar. Hal-hazırda əlinizə alırsınız mobil telefonlarınızı və daxil olursunuz sosial media şəbəkələrinə. İstər Facebook, istər Instagram, fərq etməz. Fira Cəlilovan sosial media hesablarına daxil olaraq mövzumuzu, hal-hazır sualımızı cavablayırsınız və mən də böyük məmnuniyyətlə sizin yazdığınız hər bir şərhi canlı yayında oxuyacağam. Sualımız isə bundan ibarətdir. Bu günləri biz Türkiyə ilə Azərbaycanın dostluğundan, qardaşlığından danışacağıq və deyin görək sizcə Türkiyə ilə Azərbaycanı nə birləşdirir? Hansı ortaq cəhətlərimiz var? Siz yazırsınız, mən də böyük məmnuniyyətlə səsləndirəm. Bunun üçün Fira Cəlilova rəsmi Instagram hesabına, Facebook hesabına fərq eləməz, daxil olmaq kifayətdir ki, siz sualımızı yazaraq mən də böyük məmnuniyyətlə cavablayacağam. Ona qədər isə bizim dəyərli türk dostlarımız, türk qardaşlarımız var ki, bir vətəndaşı, Türkiyənin bir vətəndaşı var ki, Uhud Polat. Dünənlə onunla bağlı məlumat verdim. Sadəcə olaraq bəzi texniki problemlər yaşandı deyənə sujetini efirə yayımlaya bilmədim. Bax, həmin o materialda biz Uhud Polatla canlı bağlantı vurmuşduq və Uhud Polatla bağlı olan onun nişan bəxt üzüyünün Azərbaycan ordusuna necə göndərdiyini, yəni bu ideya, bu təklif kimdən gəldiyini öyrənmişdik və həqiqətən də çox sevindim ki, bütün dar günlərimizdə, sevincli günlərimizdə yanımızda olan türk qardaşlarımız yenə də bizim yanımızdadır. Həmişə bizə mənəvi dəstəkdir. Daimi olaraq bu mənəvi dəstəklərini heç bir şeydə əsirgəmirlər. İstər jurnalistləri hal-hazır cəbhə meydanında, cəbhə bölgəsində, səngərlərdə baş verən erməni terrorunu ictimaiyyətə, dünyaya açıqlamaqda bütün vasitələrdən istifadə edirlər. İstərsə də ki, Türkiyədə olan vətəndaşlar, türklər, onlar bizim üçün maddi iyanələrdə, mənəvi dəstəkdə hal-hazırda həyata keçirərək göstərirlər özlərini bizimlə bərabər olmağımızı və bu görə həqiqətən çox xoş bir xüsusiyyətdir. Eyni zamanda da elə Uhud Polata gəlincə isə onunla bərabər həm söhbət olarkən çox sevindim ki, bax, bu cür bizi düşünən, bizə dəyər verən, bizim mənəvi dəstəyimiz olan türk qardaşlarımız var. Sizə təşəkkür etmək istəyirəm Azərbaycan xalqı adından. Siz öz nişan üzüyünüzü bizim orduya yanı etdiniz. Sizi tanımaq istərdik. Gəncə bombalandığı zaman kardeşlerimizin yanında nasıl olabiliriz diye düşündük ve bir mektup yazmaya karar verdik. Kardeşlerimizin yanında olduğumuzu göstermek istedik. Onların yanında olduğumuzu bildirmek istedik. Çok üzüldük. Aynı soydan geliyoruz ve yani öz kardeşlerimiz böyle bir sıkıntı içerisinde. Biz tabii ki kayıtsız kalamazdık bu durum karşısında. Keşke elimizden daha fazlası gelse. Yani askerse asker, paraysa para. Sonuçta Azerbaycan demek, Türkiye demek. Bəli, bir balaca telefonla da danışan zaman Uhudun elə bir ərazidə idi ki, telefonu da yaxşı tutmurdu deyənə onunla canlı bağlantı tam səlis alınmadı. Amma buna baxmayaraq xoş bir söhbət oldu. Dostlar, elə sizə tövsiyə edirəm ki, daxil olun Instagramda, Facebookda mənim rəsmi hesablarıma Fira Cəlilovanın və Günaydın Azərbaycanın və fikrinizi bildirin görə ki, Türkiyə ilə Azərbaycanı nə birləşdirir? Siz sualınızı yazırsınız, o sualımızın cavabını yazırsınız. Mən də böyük məmniyyətlə canlı yayımda yazdıqlarınızı səsləndirirəm. Hətta sevinirəm ki, daimi olaraq bu cür mövzular qoyan zaman siz çox aktiv olursunuz, aktivlik göstərirsiniz və bu da həqiqətən də müsbət bir haldır. Düşman da qoy görsün ki, bizimlə Türkiyə ilə bizi birləşdirən hansı ortaq cəhətlərimiz var, hansı xüsusiyyətlər var. Söhbət hər şeydən gedir. Burada söhbət mədəni inkişafdan gedə bilər. Əlbəttə bizim ictimai-siyasi məsələlərdən ortaq bir fikirlərimizdən gedə bilər. Mətbəximizdən gedə bilər. Hər şeydən gedə bilər. Ümumiyyətlə, milli mənəvi dəyərlərimizdən gedə bilər. Əsas odur ki, siz öz fikrinizi bildirin. Mən də böyük məmnuniyyətlə sizin yazdığınız fikri səsləndirim və görəsən bizimlə Türkiyə arası. Mən şəxsən özümə görə bilirəm. Məni Türkiyə ilə, Azərbaycan Türkiyə ilə nə birləşdirir? Mənə əsas maraqlıdır ki, görəsən bizi izləyən izləyicilərin fikri nədir ki, görəsən onlara görə Türkiyə ilə Azərbaycanı birləşdirən hansı ortaq cəhətlər var. Özəl xəbərlərə də gəlincə unutmursunuz ki, qaynar xəbərləri də bugün bizdən alacaqsınız. Bu dəqiqə İsti qaynar xəbərlər isə İzmirdən gələcək. Elə Türkiyədə yaşayan jurnalist Məsəti Şərif də hal-hazırda bizimlə canlı bağlantıdadır. Bu dəqiqə İzmirdədir. Məsəti xanım, hər vaxtınız xeyir. Canım, hər vaxtınız xeyir olsun. Bugün sabahı necə açdınız? Xoş xəbərlər varmı? Yəni, bildiyim qədəri ilə bir nəfər şəxs sağ tapılıb dağıntılar arasında, düzdürmü? Sabahınız xeyir olsun bir daha. Bəli, bugün bir nəfər sadəcə sağ tapılıb, amma çox təəssüf edirik ki, yenə də ölənlərin sayı dünən 64-də yüksəldi, dünən axşam. Və bugün də yeni yüksəlmələr olacaq, çünki artıq bir neçə gündür dağıntılar altında qalan insanlar var.
onların hayatlarını itirdikleri bildirilir. Çünkü daha uçkunlar altından çıkanlar da o verdiği haberlere göre de bu belədir. İnşallah daha çok artım olmaz, daha çok xilas olar. Ama hala ki bugüne göre haberler çok da ürək açan değil. Məsəd xan, ümumiyyətlə prognozlar... Devam, buyurun. Prognozlara göre ümumiyyətlə nə qədər təxmini o binalarda yaşayan sayı insan var idi? Təxmini sayı müəyyənləşdirə biliblər mi Fövqəladə Hallar Nazirliyi məktubları? Hələ ki təxmini sayı demirlər, çünki binada nə qədər insan olduğunu tamam müəyyənləşdirə biliblər. Çünki bilirsiniz ki, çox kirada yaşayan insanlar vardı. Bir də işte zərzələ elə bir saatte olmuşdu ki, yəni günorta saatlarında və o saatte çox insanlar işte olub, evde olmayan insanlar var. Ona göre de dağıntılar altında konkret ne kadar insanın kaldığı da bilinir. Bu insanlar sadece o dağıntılar altından çıkan yakınlarının veya da ki çölde olan evde olmayıp zelzeliye tuş gelmeyen insanlardan soruşa müəyyənləşdirilir. Ama bazı aileler vardı, siz de özünüzde müşahede ediniz. Her biri dağıntı altında kalmıştı. Bütün aile üzvləri oradan çıkarılırdı. Yani öyle bütün aile üzvlərinin olması ihtimali olduğuna göre hele ki indiye kadar konkret bir rəqəm açıklanmayıp. Yani ki bu binalarda bu kadar insan yaşayırdı diye rəqəm açıklanmayıb. Ölənlər arasında körpə uşaqların sayı müəyyənləşib mi? Nə qədər körpə uşaq itirmişik biz? Xeyr, konkret yəni qadın, kişi, uşaq sayı müəyyənləşib belə bir rəqəm deyilmiyib. Çünki bu hələ ki tezdir bu rəqəmlərin deyilməsi. Araşdırmalar, uçqunun altındakı olan araşdırmalar hələ bitməyib. Dağıntılara altında insanların olduğu bəlli, onları xilas etmə işləri bitdiyi üçün. Yəni, indi rəsmi şəxslər bu suallara cavab vermir. Bu suallara cavabı bütün araşdırma işlədikdən sonra veriləcək, çox güman ki. Bir də Məsəd xanım, Türkiyədə Çapa xəstəxanasında da ağır bir yanğın hadisəsi baş verib. Bununla bağlı nə məlumat verə bilərsiniz bizə? Bəli, Çapa xəstəxanası bilirsiniz ki, Türkiyədə Fatih ölkəsində ən böyük xəstəxanalardan və ən qədim xəstəxanalardan biridir. Yəni, çox məşhur və çox köhnə, çox yaxşı bir xəstəxanadır. Bu xəstəxana çox köhnə olduğu üçün yenidən də tikintisinə başlamışlar. Xəstəxananın korpuslarını yavaş-yavaş yenidirdilər. Yeni binalar tikdilər. Hətta bir neçə korpusu pandemi dövründə də bağlandı. Bəzi korpusları çox keçən İstanbulda zəlzələ olduğu zaman, yəni zəlzələ növbəsi açmışkən onu da deyib, Çapa xəstəxanasının binasına çox ciddi ziyan dəymişdi. Yəni böyük çatlar vermişdi və həkimlər hatırlayırsınızsa etiraz eləmişdi xəstəxananın həyətdə binaların köçürülməsindən bağlı. Hətta o zamandan binaların bir neçəsi boşaldıldı və Çapa xəstəxanasında yeni binalar tikilməyə başladı. Bu da yanğın olan bina da yeni tikilən binalardan birində baş verdi. Bu qaynaq işlərində olub. Səhnələri orada qaynaq işləri apararkən elektrik kontaktından çıxan bir yanğın olub. Xoşbaxtlıqdan ölən sınan olmuyor, yaralanan olmuyor. Çünki boş bina. Səhnələr də həmən binanı tərk edib, yanğın söndürən çağırıb. Ətrafa da ciddi bir zərər dəyməmişdir. Sadəcə bina yeni olduğu üçün orada kiçik patlayış səsləri, təbii orada alətlərin hər halda səsləri idi. Patlayış səsləri bu biraz qorxu yaratmışdı ama təhlükə soğuşdu, yanğın söndürüldü. Bitti bir binanın özündən başqa bir can itdi və ya başqa bir xəsarət yoxdur. Təşəkkür edirəm sizə. Çox sağ olun bizə ətraflı məlumat verdiyi üçün. Minnətdarlığımı da bildirmək istəyirəm. Dostlar, sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bizimlə telefon xəttində İzmirdən olan və İzmirdə yaşayan hal-hazırda jurnalistimiz Məsəti Şərif idi ki, elə bizə qaynar bu dəqiqə yanğınla bağlı, eyni zamanda zəlzələ ilə bağlı olan ətraflı və son məlumatları verdi. Əlbəttə gün ərzində əgər hər hansı bir dəyişiklik baş verərsə, mütəmadi olaraq sizi məlumatlandırmağa çalışacağıq. İzmirdə türk qardaşlarımızın başına gələn vaxtı fəlakətlərlə bağlı. Ümid edirik ki, həqiqətən də tezliklə bu dağıntılar altında qalanlar çıxarılsın, tək ki, içində sağ olanların sayı daha çox olsun, körpələrimiz dünyasını dəyişməsin. Çünki həqiqətən də istər terrorda, istər hər hansısa bir bədbəxt bir hadisədə baş verən zaman körpələrin dünyasının dəyişməsi hər kəsi işdən sarsılır. Çünki onlar hələ həyatını yenicə qədəm qoyurlar, hələ həyatın nə olduğunu dərk etmirlər, hələ həyatın xoş günlərini, kədərli günlərini görmədən birdən-birə həyatla vidalaşırlar.
dalaşırlar. Bax, ona görə də biz daim deyirik ki, Türk qardaşlarımıza necə ki onlar bizə mənəvi dayaqdır, mənəvi dəstəkdir, eyni zamanda biz də onların daim yanındayıq. Bunu istəyirik, onlar da hiss edirlər və bunu da bilirlər. Bir daha demək isə buradan həm düşmanın üzünə deyib bunu demiş oluruq ki, bizi heç vaxt heç bir qüvvə, heç bir addım, heç bir iş türklərlə, pakistanlılarla ayıra bilməz. Çünki həqiqətən də mənəvi dəstəyi, dayağı ağır günümüzdə onlardan daim hiss edirik. İnsanın başı ağrıyan zaman nə edir? Daimi olaraq onu deyir, çiyninə, omuzuna ala biləcək bir qüvvəti arxasında görmək istəyir, dayağı görmək istəyir. Onlar da bizim dəyərli türk qardaşlarımızdır ki, eyni zamanda təkcə sosial medialarda deyil, jurnalistlərlə deyil, eyni zamanda öz təqdim etdiyi və hazırladığı, istehsal etdiyi filmlərində, seriallarında da bizə dəstək olduqları nümunə edirlər. Bax, onun da bariz bir nümunəsini sizə elə indi təqdim etmək istəyirəm. Cumhuriyet kolay kurulmadı arkadaş o kadar. Türk 1920'de de vatanını savundu, şimdi de vatanını savunuyor. Canımız, kanımız, Azerbaycanımız, kardeşlerimiz bir mücadele veriyor. 30 yıllık zulme gayrık yeter diyor. Davalarında haklılar kardeşlerimiz. Bunu da bütün dünya böyle okusun arkadaş o kadar. Düşebilsem toprağına. Təşəkkür etmək istəyirəm buradan türk qardaşlarımıza. Elə nəzərə çatdırmaq istəyirəm ki, ehtimal ya bugün ya sabah elə gördüyümüz serialın əməkdaşları ilə də canlı bağlantımız olacaq və onlarla da o filmdə, bu serialda yaratdığı həm bu bölməyə görə dərin təşəkkürümü bildirəcəm öz adımdan, Azərbaycan xalqımızın adına, həm də eyni zamanda özlərinin özəl bir fikirlərini də alacaq bizə dəstək və dayaqla bağlı. Bu təkcə dəstək dayaq seriallarda, filmlərdə deyil, eyni zamanda Azərbaycanda başladılan bir aksiya var. Ki, bu da İdman Nazirliyi tərəfindən başlanılmış ki, Azərbaycanımızın bayrağını küçədə insanlara, vətəndaşlara verirdilər və eyni bax, bu bayrağın da paylanılması Türkiyədə də həyata keçirilib. Türk qardaşlarımız da bizim üç rəngli, şərəfli, qürurlu bayrağımızı ətrafda, əhalidə olan, küçədə olan hər kəsə paylamaqla bu aksiyanı davam elətdiriblər. Bacım dünən öz oğlunu şahid verib, onun qardaşı onun qanını yerdə qoymayacaq. O düşməni mən eləyib, qoyacağım. Vətən yolunda şahid olub, Allah onu qəni-qəni rəhmət eləsin. Onun qanı yerdə qalmayacaq, şahlar!